Prezident İlham Əliyevin Cəbrayıla dünənki səfəri bir sıra məqamlarla yadda qalıb. Dövlət başçısı Cəbrayıldan olan ictimai nümayəndələri ilə görüşərkən əməkdar artist Yaqut Abdullayeva çıxış edib. Xanəndə 44 günlük vətən müharibəsindən sonra bir arzusu olduğunu, dəmir yumruğu öpmək istədiyini dilə gətirib. Daha sonra Yaqut Abdullayeva prezidentə yaxınlaşıb və dövlət başçısı onunla görüşüb, lakin əlindən öpməyə qoymayıb. Yaqut Abdullayeva görüş təəssüratlarını Modern Azda bölüşərkən doğma torpağa ayaq basmağın sözlə ifadə olunmayacaq bir his olduğunu vurğulayıb. Təəssüratlarım elə görüntülərdəki kimidir. Bizim prezidentimiz çox səmimi, sadə insandır. Onları yaşadığım Cəbrayıla getmək arzum həyata keçdiyi üçün özümü dünyanın ən xoşbəxt insanı hesab edirəm. Torpağıma ayaq bastım, Elabamı gördüm. Prezidentimiz bizdə o qədər səmimi davrandı ki, mən inanmıram dünyada onun kimi insan dövlət başçısı olsun. Millətimiz kimi millət, rəhbərimiz kimi rəhbər, dövlətimiz kimi dövlət yoxdur. Yetər ki, biz özümüzün qədrini bilək, dəyər verək. Ayağım torpağıma dəyibsə, yaşadığım hisslər sözdə ifadə oluna bilməz. Allahıma sonsuz təşəkkür edirəm ki, bu xoşbəxtliyi mənə yaşatdı. Xatırladaq ki, Dəmir Yumruq Azərbaycan ordusunun 2020-ci ildə işğal altındakı torpaqların azad edilməsi uğrunda apardığı döyüş əməliyyatlarının adı olub.